Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində kupçalı və əşyalı, ipotekaya yararlı, əla təmirli bir mənzil çəkib sizə təqdim edirik. Mənzilimiz Xırdalan şəhərində körpü bina MTK-ya məxsus binada yerləşir. 16 mərtəbəli binanın 13-cü mərtəbəsi. Deməli mənzilimiz Bakı-Sumqayıt yolunun kənarı, Abşeron mərkəzi xəstəxanasının tam yaxınlığında orta mərtəbə, orta blok görünən bütün əşyalar qalır. Çıxarış əldədir. Ümumi sahəsi 53 kvadratdır. Qiymət çox əla bir qiymətdir. Bir otağın iki otağa düzəlmə bir mənzildir. Mənzilimizin mətbəx hissəsidir. Qonaq otağıdır. Görünən bütün əşyalar qalır. Əşyalı bir mənzildir. Eyvana çıxışdır. Binamızın yeraltı qarajı, geniş həyəti, elit bir kompleksdir. Mənzilin əsas giriş hissəsidir. Foyesidir, geniş bir foyesi var. Daxil olduqda sol tərəfdə bizim sanuzelimiz yerləşir. 16 mərtəbəli binanın 13-cü mərtəbəsi kupçalı və əşyalı, ipotekaya yararlı. 53 kvadrat 109 min manatdır. Real alıcıya mənzilə baxandan sonra qiymətdə razılaşma olunacaq. Mənzillə bağlı daha ətraflı məlumat almaq istəsəniz, mənzilə baxmaq istəsəniz, qeyd olan nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Dəyərli izləyicilər, sizin də Xırdalan şəhərində əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə bizə müraciət edə bilərsiniz.